xanım, salamatlıqda gözünüz görmür, hə? O cür olanda. Planşet işlədirin ki, gözünüz görsün də yazıları oxuya biləsiniz. Yox, Lətiflə bağlı danışacağıq, bu ayrı məsələdir, mütləq qaydada. Burada biz indi zəng qoşulanır kimi bilməliyik əsas səbəb nədir ondan sonra. Şirin bəydir, o da onun yoldaşıdır. 25-50 minə yaxın puldan gedir də söhbət. 25 min nədir? Yox, ümumi başda nə qədər vermişdiniz? Oğlu bu adamın həbs olunub. Bir nəfər gəlir bunlara deyir ki, pul vericilən, mən onun həbsdən çıxmasına köməkli edim. Halbuki, avtoqəzad da, hə? İnandırım sizi ki, avtoqəza ilə bağlı qoy İraq olsun, heç kimin başına gəlməsin. Amma gələrdirsə, elə o pulu 1-2 minin, 5 minin vəkilə verib rahatlıqla həll edə bilərsiniz. Çünki vəkil, baxın, müstəntiq, prokurorluq laf cinayətçi olanda maraqlıdır ki, qarşı tərəf, yəni rəhmətə gedənin maraqlarını qorusun. Yəni, bu reallıqdır. Yəni ki, indi prokuror dursun desin ki, 10 il iş əvəzindən desin, 2 il verilsin, bu düzgün deyil. Amma yaxşı vəkil olanda prokurorluğu da, müstəntiqi də yaxşı mənada idarə edə bilir. Deyir, qardaş, budur, bax, gedir vəkil ailənizlə bir yerdə o bir tərəfə, sizə başa salır ki, bax, siz gedərsiniz qapıya, qovarlar, ondan ötürü coşmayın, coşmaq olmaz, səbirlə, qovacaqlar diyanın qapıda, bunu vəkil idarə edə bilir. Amil müəllim, mənim əzizim, zatən vəkil bəs kimdir? Siz demişkən, dirijor kimi bütün bu... Bütün bu baş verən hadisələri sağlamın. Bütün hamısını gözəl şəkildə yönləndirməyi bacaran insandır. Vəkil bu işi görür. Vəkil ona görə dünyada dünya həcmli işləri görən vəkillər var. Siz ediniz, bəli. Ona görə də bu lazım idi. Aparıb da 50 minə yaxın pulu verir ki, bir avtoqəzada. Bəlkə avtoqəza deyil, adam bıçaqlayıb. Avtoqəzada bildiyimiz avtoqəza, yəni qəst olmayıb. Yox, yox, 2 metr qalmış maşına, maşın ona, özün atı maşının qabağına. Bağışlamadılar sizə qarşıda? Yox, yox, heç vaxt. 4-5-ə qapılarını götürdük. Getdiniz, necə getdiniz? Bu təqdim elədir. 15 min, 20 min pula da yaxındır. Ay, yolda, olar bir söz deyim sizə. Bax, burada Amil müəllim, xahiş edirəm, siz mənə bu fikrimi diqqətlə dinləyin və özünüz qiymət verin. Əgər o adam qəstən özünü atıbsa maşının qabağına, yalandan belə bir siz deyən kimi səhnə qurubdursa... Ayrı-ayrılıqda mən üzr istəyəm deyirəm. Ayrı-ayrılıqda, onun üzr istəyəm. Yoldaşında maşın qurub. Xeyr, üzr istəməyin. Mən sözümü qutarım, sonra danışın. O adam bu işi görübdürsə... O adam bu işi görübdürsə, siz ona pul təklif eləyən kimi onu götürüb razılaşmalıydı. Çünki bir adam özünü yalandan maşının qabağına nə üçün atır? Ancaq pula görə. Ölüb, ey o. Yox, yalandan atır, dediyi bəyəm, Şirin bəs. Yox, yalan demir. Yox, ayət, Elmir bəy, nə qoydun camatı boyuna? Yalandan demir axı o atıb. Yox, siz deyiniz ki, özün atıb. Yox, 2 metr qalmış, qulağında naşlik, sola baxmayıb, sağa baxıb, keçib yolu. 2 metr qalmış maşın. Keçəndə qəza olubdur. Bəli. Siz deyiniz, özün atıb. O cür çıxdı, amma elə deyil. Şirin bəyin həyat yoldaşı ən çox. Bu pulun bir hissəsini ala bilir Şirin bəy. Gözün, adınız nədir? Gülbadam xanım gir, bir hissəsini ala bilir. Amma nə baş verir? Pulun bir hissəsi alınmır. İndi mən nə düşünürəm, hələ ki, düşündüyümü deyim Gülbadam xanım? Pulu həqiqət, amma səmimi deyin, nə olar? Pulu tam olaraq ər-arvat bir yerdə vermişsiniz, o 5 min, 3 min, nə bilim, 7 min, yoxsa siz ayrı vermişsiniz? Xeyr, mən ayrı vermişim. Gördünüz, amma bizim bu barədə söhbətimiz olmayıb. Xanım ayrı verdiyi pulu hər halda ala bilmir. Düzdür. Gördünüz mü? Və bu xanım şant... Ay, qardaş, bir dəqiqədə. Bu alır 25 minin verir. Onu o vermişdi də, Gülbadan. Sən vermişsən, Gülbadan. Mən indi deyirsən, Gülbadan xanım, mən verdiyimi ala bilmirəm. Mən 25 min bir vermişim, evdə ayrıcə oğlumla ikimiz vermişik. Gəldi və Surayı xanımla, dedi Adəm müəllim deyir ki... Sən indi soruşdum ki, sən verim, sən ala bilmirsən, həmin pul dedin hə. Mən 25 mini almışam. Ərin verdiyin ala bilmiş. O, verdiyin ala bilmiş. Və bu xanımı şantaj edirlər. Bəli, bu yaşda xanımı şantaj edirlər. İndi mən çox detallara getmirəm, amma biz... Yürəyə, deyir, qara mən basınca, mən qaranı basım. Adamın pulunun dalından keçiblər, hələ bir şantaj deyirlər. Hədə qorxu gəldi mənə. İndi qulaq alsın, Gülbadan xanım. Bu pul şantaj şəraiti yaranan bir ay Şirin bəy. Şirin gözlə görə nə deyir? Bu pul məsələsi var. Əslində biz istəmirəm, Şirin bəy çox detallara girək. Qoy xanımın özündən danışaq bilək. Bu pulu verəndə ki, o şantaj üçün ona bir səbəb vermişsə, belə deyək, səbəb əlinə düşüb də onun. Yəni, belə pis çıxmasın, düşüb də indi əlinə nəsə düşüb. Bunu Şirin bəyə dedinizmi birinci gündən, yoxsa sonradan? Xeyr. Deməmişdik. Deməmişdik.
mübahisə elədi mi həmin adamla, yoxsa hələ ki pulu gözləyirsiniz? Yox, pulu gözlədir. Yox, sənin həm də belə üzr istəyirəmək, vermə, vermə mikrofonu Şirin bəy. Həm də siz qazısınız, sizdə olmaz elə mübahisələr yeri gəlsə. Mən tərəfdarı deyiləm o mübahisəyə girəsiniz. Amma Gülbadam xanım, səmimi vicdanla deyin. Bu boyda da olsa özünüzdə bir səhv görürsünüzmü? Əlbəttə. Amma uşağıma görə. Mən onu necə saxlamışam? Qardaş, uşağa görə, bilirsiniz nədir məsələ? Bəzən gəlirlər, ümumi deyirəm, sizə adiyyəti yoxdur. Valla, bu yaxınlarda biz bir, üzr istəyirəm böyüklərdən, bir məkanda oturmuşduq. Orada bizim bir dostumuz var, məhlə uşağımız var. Onunla söhbət eləyəndə dedi, Amil, mənim belə insanlara yazığım gəlir. Dedim, mənim də yazığım gəlir. Amma sonra biz biraz söhbət elədik ki, ay qardaş, qızdır, indi xidmət göstərir, baxırsan ki, o ona sataşır, buradan ona sataşırlar. Sonra danışanda öz-özümüzə dedi, niyə yazığımız gəlir ki? Niyə də gəlməli yazığımız? Başqa işimi yoxdur. Rahatlığa niyə qaçırlar ki? Tağım əlimdə gəl, bəyləşin. Tağım əlim, gəlin. Gəlin. Yəni, biz bunu... Danışacaq, Tağım əlim, iki gündür böyük bir məsələ ilə bağlı, iki böyük məsələ ilə hətta bağlı addımız var. Elə bu verilişlə bağlı, bəlkə bugün elə danışdıq. Yəni, deməyimiz odur ki, biz danışandan sonra dedik, niyə yazığımız gəlir? İndi bəlkə də baxanda deyəcəklər, əşəyə ehtiyacımız var, neyiniyə və s. Amma adam xanım da olsa, bir düşünsə ki, mən gedim səliqəli bir işdə işləyim, yeni bir səhifə açım, yeni bir başlanğıc edim. Tamamilə doğru deyirsiniz, tamamilə doğru deyirsiniz. Və bunun da bir ucu gedir, başlayır ondan ki, qızlarınıza təhsil verin, valideynlər. Qızlarınıza təhsil verin, oxusunlar, öz ayaqları üzərində dursunlar, kariyera qursunlar və nə gözəl olardı ki, qız uşaqları üçün ümumiyyətlə abituriyent imtihanları olmayardı. Tibb universiteti olsun, bəli, hüquq fakültəsi olsun. Bu iki ixtisasdan başqa bakalavr təhsilinə qız uşaqları abituriyent imtihanı verilmədən götürürlərdi ki, heç olmasa 4 il oxumaq da insanın dünya görüşünə çox böyük təsir edir. Aydındır. Gülbadam xanım, Elmir bəy, üzr istəyirəm, davam edəcək bir mövzunu tam bilək. Əslində, bu hadisə oldu. Birinci, kimə danışdınız? Yəni, sizə bu bir müddət sonra deyir, sizə oğluma görə dözdüm, demədim. Birinci, yoldaşınıza dediniz, bacınıza dediniz. Xeyr, mən özümü istədim Aslıyam. Nəyəsən? Aslıyam özümü ipdən öldürəm. Mamama dedim, mamam qozarvatlı şəkəri var, xəstə adamdır. Özü gəldi, yalvardı, yaxardı. Getdik həmin adamın yanına, mamam dit çöktü qabağında ki, bunlar da belə hərəkətlər eləsin, ayıb döyücü, bu balasına görə məcburdur. Yaşlı qadın getdi onun qabağında dit çöktü. Bəli, yalvardı, yaxardı. Mən tək uşaqdır, onu mən cəmat üzr istəyəm hamıdan, pampiz bağlayanda, mən ona salafan bağlamışam, əski qoyub, eləmişim, imkanım olmayıb, kiraya qalmışam 12 il. Onun yolunda gözümlə keçərəm, canımlə keçərəm, onun dırnağına həsrət çəkən var. Mən uşağıma görə canımlə keçərəm, uşağıma görə eləmişim. Uşağa görə... Amma o da istifadə elədi, bizim arxamız olmadı. Biz öz başına evi satdıq, qurban olun, bir dəqiqə üzr istəyəm sizə. Öz məcburi satdırdı biz evə, biz dedik ki, yoluşumun kartı var. Gülbadam xanım, uşağa görə deyirsən, bax bu... Yəni, inan, çox, mən gördüm bu Zülfiyyə xanımın da reaksiyasını, Tağım əlimin də. Amma, yəni, doğrudan bu uşağa görə... Valla, evlada görə mən də canımı qurban verərəm. Canımı verərəm qurban. Amma mən bilmirəm indi, siz mənə keçən dəfə fasilədə müəyyən məqamları dediniz. İndi mən bilmirəm o məqamların hansı düzdür. Siz dediyiniz kimi, yoxsa... Mən o şəkili görməmişəm. Mümkünsə, mən o şəkili baxsam, mən bilərəm ki, o sizi məcbur eləyib. Baxmalıdır, psixolog. Mən xaric edəm. Tək oğlum var, onun can için hamısını düz danışmışam. Ver mənə mikrofonu, Gülbadam xanım. Məcbur edilmək deyən yerdə ciddi məsələlər var ki, əgər sən ona məcbur edir, sənin əgər burada ciddi zərbata düşürsənsə, onunla bağlı şikayət eləməsən o adamla. Necə, uşağa görə kimsə... Tağım əlim, xoş gəldin, sizdə mi? Sizə şantaj...